Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar, dəyərli izləyicilər. Hörmətli CBC Sport tamaşaçıları. Misli Premier Liqasında 6-cı turun 2-ci qarşılaşması bir qədər sonra başlayacaq. Şamaxı komandası Doğma Azarkeşləri qarşısında Sumqayıt kollektivi ilə üz-üzə gəlir. Turnir cədvəlində qonşu pilələrdə qərarlaşıb bu iki komanda. Şamaxı 4 oyuna 5 xal qazanıb. Sumqayıt 5 oyuna 6 xal qazanıb və bugün Şamaxı komandası doğma divarlar arasında məhz Sumqayıtla üzə gələcək. Turnir cədvəlində özündən bir pillə irəlidə olan komandanı qabaqlamaq üçün, Şamaxı üçün bax bu maçda qələbə qazanmaq olduqca əhəmiyyətlidir. Sumqayıt komandası isə qalib gəlməklə xallarının sayını 9-a çatdırıb, daha da irəliləmək fürsətini qaçırmaq istəmir. Ayxan Abbasov və Samir Abbasov bugün üz-üzə gəlir. Onların komandaları müxtəlif kollektivlərdə çalışarkən onların komandalarının duelləri olduqca maraqlı alınıb və bu dəfəki mübarizəni də məhz bu qəbildən hesab etmək olar. Baş hakimin işarəsi ilə, Rəşad Əhmədovun işarəsi ilə mübarizə başlayır və ilk toxunuş Şamaxı futbolçularından Leroy Mikelsin toxunuşu ilə mübarizə başlayır ikinci oyun, 6-cı turun ikinci qarşılaşması. Ondan ötürmə Brahim Konate. Konate ötürmə qapı qarşısına. Belaydi Pusi. Cərmə meydançasından kənara çıxır Pusi. İki rəqib arasından çıxmağı bacardı Şamaxın hücumçusu. Pusi cərmə meydançasında. Pusi ötürmə qapı qarşısında. Zərbə üçün imkan var. Qüvvətli zərbə və qol! Giorgi Kantarya. Şamaxı şəhər stadionunda hesabı açır. İlk təhlükəli hücum, ilk tutarlı hücum və Giorgi Kantarya dəyik zərbə ilə Şamaxını hesabda irəli çıxarır. Belaydi Pusi topu çox yaxşı keçirdi müdafiəçilərdən, əla ötürmə etdi və bu ötürməni samballı zərbə ilə bitirir Giorgi Kantarya. Şamaxı 1, Sumqayıt 0. Erkən qol Şamaxı şəhər stadionunda. Ricardo Fernandes. İləri ötürmə Bakic'dən. Keçir, ünvanına çatır ötürmə. Hücum davam edir, ötürmə qapı qarşıda. Mehdi çıxışda səhv başda zərbə qapı tiri. Qapı tirinə deyir top. Brahim Konate. Daha bir təhlükəli vəziyyət Sumqayıtın qapısı qarşısında. Qarşılanır orada, blok qoyulur Kantaryanın zərbəsinə. İlkin Muradov ondan zərbə və top dirəyin yanından keçir. İnanılmaz epizodlar Sumqayıtın qapısı qarşısında. Şamaxı çox əla başlı mübarizəyə. Effektli zərbələr. Kantarya ötürmə sol tərəfə. Leroy Mikels yenidən Kantarya. Sağ cinahda boşluq var. Kantarya ötürmə qapı qarşısına və Mehdi Cənnətov çıxır və top ələ keçirir. Silvanus Nimeli pressing edirdi Rüfət. Topu itirir indi. Sumqayıt komandasının əks üçün Orevlan. Ötürmə qapı qarşısında yaxşı alınır zərbə Rəhim Sadıqov. Bu cür gözəl ötürməni dəyərləndirə bilmir Sumqayıtın 10 nömrəli futbolçusu. Rəhim Sadıqov. Ara ötürməsi Səbuhiyə. Səbuhidən sağ tərəfə Rövlan. Baxır qapı qarşı ötürmə. Qarşısı kəsilir bu ötürmənin. Kantarya. O da sona qədər oynadı və top ələ keçirdi Giorgi Kantarya. Dişli oynayır, topu qazanır Kantarya. Kantarya özü zərbə indirir amma burada hər şeyi doğru etsə də son zərbə qərarı çox uğursuz alınır Giorgi Kantaryanın. Leroy Mikels. Belaydi Pusi. Yenidən Mikels topladı. Leroy Mikels qüvvətli zərbə. Mehdi Cənnətov. Rövlan ötürməsi yaxşı alınır. Kehat ötürmə qapı qarşısında. Rəhim Sadıqov dönür zərbə indirir Fernandes. Ricardo Fernandes. Görün necə sürətli bir hücum qurdu Sumqayıt. Rəhim Sadıqovun zərbəsindən sonra isə Ricardo Fernandes yaxşı oynayır. Ötürməni daha düzgün etsə təhlükəli bir əks hücum ola bilərdi. İndi Konate topu itirir ötürmə. Silvanus Nimeli. Nimeli döndü. Nimeli topu qapının üstündən vurur Silvanos. Özü yaratdığı epizodu
Qolla tamamlamağa yaxın idi Silvanus Nimeli. Yaxşı alınmadı bu uzaqlaşdırma. Rəhim Sadıxov topu qazanır. Rəhimdən ötürmə gəlmə meydançasına. Roykehat! Topa toxunur ancaq. Bu toxunuş istiqaməti qapıya dəyişmək üçün kifayət etmədi. Rüfət. Rahim Konate yaxşı oynayır. Leroy Mikes ötürmə. Konate! Topa toxuna bilmədi. Çox yaxşı bir hücum. Nömrəsi izlədik. Elvin Bədəlov topu oyuna daxil etməyə hazırlaşırdı ki, elə bu andaca Rəşad Əhmədov maçın baş hakimi ilk hissəni başa çatdırır. Bir qədər sonra maçın ikinci hissəsindən reportajı davam etdirəcəyik, əziz tamaşaçılar. Diqqətiniz CBC Sportda olsun. Rəşad Əhmədovun işarəsini gözləyir tərəflər. Silvanus Nimeli ilk toxunuş etdi ikinci hissədə və ikinci hissə start götürür. Şamaxı şəhər stadionunda Sumqayıt komandası topu oyuna daxil etdi və ilk hücumu da onlar qurmağa çalışacaq. Delaydi Pusi. Topu ələ keçirmək mümkün olur. Brahim Konate ötürmə qapı qarşısında. Başda zərbə alınmadı. Rüfət Abbasov qüvvətli zərbə. Mehdi Cənnətov. Yaxın küncü yaxşı bağlayır Mehdi Cənnətov. Qola imkan vermir. Sumqayıt komandasının və milli komandamızın qapçısı. Rəza Bala oyuna qoşulandan çox inamlı görünür ötürmə cərimə meydançasına və Rövlan az qala rəqibi cəzalandıracaqdı. Rövlan Muradov Rüfət Abbasovun ləng davranışından maksimum yararlanmağa yaxın idi. Rövlan ancaq topa toxuna bilmədi. Leroy Mikels. Mikels. Özü zərbə indirir Mikels və Mehdi Cənnətov. Təhlükəli zərbə idi. Top Cənnətovun qarşısında yerə dəydi və istiqamətini dəyişdi və qapçı sayaqlıq itirmir. Emin. Leroy Mikels. Leroy Mikels zərbə indirir və Mehdi Cənnətov yerindədir. Rafael Mərəmli ötürməsini etdi. Pusi geriyə dönür. Emin Samanov ondan ötürmə qapı qarşısına. Zərbə Leroy Mikels. Daha hündür futbolçulardır və onlar rəqibə bu mənada rahat imkan vermirlər. Silvanus Nimeli ötürmə qapı qarşısına və top qapıdan keçmir. İnanılmaz vəziyyət. Nimelinin ötürməsi ardınca Vujnovic topa toxunur və Ricardo bax burada topun xətti keçməsinə imkan vermir. Konate topu uğurlaya bilir orada Konate. Hakim isə mərkəzi göstərir elə bu andaca. Mərkəzi göstərir maçın baş hakimi. Şamaxı komandası evdə Doğmazar keçiləri qarşısında Sumqayıtı minimal hesabla məğlub edir.